NASA alimləri Yupiterin Avropa peykinin səthində su buxarı olduğunu təsdiqləyiblər. Bu barədə Science Alert məlumat yayıb. Astronomlar hava rəsədxanasında göy cisimlərində atmosferin kimyəvi tərkibini təyin etmək üçün 17 müşahidə aparıb və nəticələrini təhlil ediblər. Tədqiqatçılar su buxarının əvvəllər hesab edildiyi kimi aktiv formada deyil, ayrı-ayrı sıx püskürmələr şəklində meydana gəldiyi qənaətinə gəliblər. Bu günə qədər Avropa peykində maye halda su aşkar edilməyib, lakin peykin səthində Olimpiya hovuzunu bir neçə dəqiqəyə doldura biləcəyi qədər su buxarı ayrılır.